Salam dostlar, bugün sizlere Om Coin'in Onyx programını təqdim edirəm. Dostlar, bu programın linkini rəylər qismində koyuram, oradan daxil olub işləyə bilərsiniz. Deməli dostlar, Om Expect tokeni hələ bazara çıxmayan bir tokendir. Bu yaxın vaxtlarda bazara çıxacaqdır. Deməli, hardasa burada, mən sizə deyim də, bu kampaniyanın bitme vaxtı göstərilmişdi. Bir dəqiqə onu tapa bilsəm sizə göstərim. Ana səhifədə yazılmışdı, səhv eləmirəmsə. Bəli dostlar, burada yazıb ki, 1 oktyabr 2022-ci ildə başladılıb. Və burada tarixi səhv yazıb 2022 yazıb 2023 olmalı idi. Deməli bu mart ayında bitən bir kampaniyadır. Tokenlər bazara çıxmayıb, ancaq belə bir mining yaradıb ki, gündəlik burada həmin tokeni mining edə bilirsiniz. Coin'in hansı qiymətlə çıxması barədə hələ ki məlumatı yoxdur. Amma yəni burada ehtimal var ki bir token yəni 20 dollara da çıxa bilər, 30 dollara da çıxa bilər. Bu yəni bizdən asılı bir şey deyil. Mən mining'e başlamışam. Hal-hazırda görürsünüz mənim saatlıq mining'im 0,06'dır. Mining etmək istəyənlər, yəni kripto valyuta ilə məşğul olanlar mənim nə demək istədiklərimi yaxşı başa düşür. Onlar əgər mining etmək istəyirsə, proqramı yükləyə bilər. Sadəcə bir şey var burada. Hər 24 saatdan bir gəlib burada yenidən mining'i başlatmalısınız. Deməli dostlar, burada hələ wallet hissəsi açılmayıb. Deməli, wallet hissəsi açıldıqdan sonra burada bizim təsdiqləməli olduğumuz bəzi şeylər var ki, yəni şəxsiyyətimizi təsdiqləmək. Bunlar hələ bu token bazarı çıxdıqdan sonra olasıdır. Sadəcə burada qısa məlumat verib bu barədə. Və dostlar, burada da sizin komandanız olur, your team yerində. Burada sizin komandalarınız göstərilir. Leaderboard yerində ən çox mining edənlər göstərilir. Nə qədər mining edib. Təbii ki, burada ən çox mining edənlər ən çox kazananlardır. Yəni bu hələ bazara çıxmayıb, belə deyim. Digərləri isə burada məsələn göndəriş üçün, məsələn çıxarış üçün olan yerin hələ də bağlı olmasıdır və burada yazıb coming soon, yəni tezliklə açılacaq. Dostlar, bu fake proyekt deyil. Yəni qeydiyyat olmaq istəyənlər rəylər qismindən qeydiyyat ola bilər. Hər hansı sualı yaranarsa rəylər qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağlıqlı qalın.